Əllərimizin niyə çeydiyini müəyyənləşdirməkdən öncə əlimizə impulsların necə gəldiyini bir gözdən keçirək. Baş beyindən başlayan impuls əvvəlcə onurğa beynin boyun fəqərələrindən, sonra yuxarı çiyin və oradan sinirlərlə dirsək və sonra da əl biləyindən keçərək barmaqlarımıza qədər gəlir. Yəni bu mərhələlərin hər hansı bir yerində, hər hansı bir patoloji olarsa, əllərimizə uyuşma şəklində özünü göstərə bilir. Ən çox praktikada gördüyümüz problem karpal tunel sindromu dediyimiz, bilək sindromu dediyimiz bir vəziyyətdir. Bu vəziyyətdə biləklərimizdə sıxışma olur. Daha çox bu xəstələr gecə səhərə yaxın əllərin uyuşmasından, üzərində yatmış kimi iynə batmalardan şikayət edirlər və əllərini sallamaqla bunun keçdiyini ifadə edirlər. Sonralar bu xəstəlik daha da artdıqca gündüzlər də olmağa başlayır. Karpal tunel sindromunda daha çox biləklərdə sinirlər sıxışır. Bunu şəkər xəstələrində, tiroid xəstələrində, hamilələrdə, daha çox qadınlarda görsənir, amma hər bir xəstədə belə bir əlamətə görmək mümkündür. Bunun müayinəsi əvvəlcə nevrolojik olaraq şübhələnib, elektromiografiya dediyimiz bir müayinə üsulu ilə sinirlərin kəsiriciliyini ölçərəkdən diaqnozu dəqiqləşdirə bilirik. Digər səbəblər isə dirsəklərdə eyni dərəcə sıxışma və yaxud boyun fəqərələrində olan problemlərlə əlaqədar ola bilər və yaxud heç bir səbəb olmadan hər hansı bir psixoloji yorulma əlaməti ola bilər və yaxud çox ciddi bir səbəbdən baş beyində önəmli bir proses, həcmli və yaxud da işemik bir proses gedərsə, onun nəzarət elədiyi sahəyə, əl sahəsində keymə şəklində ortaya çıxabilir. Ona görə də ən önəmlisi səbəbi müəyyənləşdirilir və səbəbə görə müalicəsinin aparılması məsləhət görülür.